Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1774 yeni yoluxma faktı qeydə alınıb. 2365 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan lint aza verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 30 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 554.096 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 516.013 nəfər müalicə olunaraq sağalıb. 7.372 nəfər vəfat edib. Aktiv xəstə sayı 30.711 nəfərdir.